Süni intellektin yarattığı potensial təhlükələr bu texnologiyanı nüvə və bioloji silahlarla eyni səviyyəyə çatdırır. Bu fikri milyarder, Microsoft'un yaradıcısı Bill Gates Britaniyanın Daily Mirror qəzetinə deyib. Biz böyük irəliləyiş əldə etmişik. İqlim dəyişikliyi, nüvə silahları, bioterrorizm və süni intellekt. Mən süni intellektin inkişaf sürətini heyrətamiz və biraz qorxulu hesab edirəm, o bildirib. Gates qeyd edib ki, süni intellekt yaxşı məqsədlər üçün, o cümlədən, təhsil və tibbi xidmətlərə çıxışı asanlaşdırmaq üçün istifadə edilə bilər. Bundan əvvəl Bill Gates The Independent qəzetində müsahibəsində demişdi ki, süni intellekt bəşəriyyətin bütün digər texnoloji və elmi nailiyyətindən daha çox cəmiyyəti dəyişəcək və müxtəlif ölkələrin hakimiyyət orqanları bu prosesə müdaxilə etməli olacaqlar. Onun fikrincə, süni intellekt texnologiyasının tavanı yoxdur və gələcək süni intellekt inqilabı bəşəriyyətin mövcud olduğu tarix boyu inkişafında əvvəlki sıçrayışlardan fərqli olaraq cəmiyyəti daha böyük dərəcədə islah edəcək.